Əhl-i beyti sevmək imandandır. Əhl-i beyti sevmək imandandır və Əhl-i beyt deyildikdə isə ən birinci nəzərdə tutulan o evin qadınlarıdır. Əhl-i beyt dedikdə, yəni ən birinci Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Əhl-i beytin deyiriksə, yəni onun zövcələridir, xanımlarıdır. Əhl sözü həmişə birinci qadın, o evin zövcəsi nəzərdə tutulur. Ona görə Musa aleyhissalam deyəndə ki, Quran-ı Kərimdə Allah təala deyir, Musa aleyhissalam öz əhlinə dedi ki, qoy gedim görüm o odda orada nə xəbər var, sizə oddan xəbər gətirim. Allah təala Musa deyəndə ki, Musa əhlinədir. Musa'nın əhli kim idi? Yanında zövcəsi idi. Aydındır. Əhl birinci zövcədir. Amma o ki qaldı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sonra gələn Əhl-i beytinə onun qızlarıdır, nəvələridir və s. əmsi oğlanlarıdır, Əlidir, Cəfərdir, Aqildir, Həssəndir, Hüseyndir, Fatimədir və digər nəvələridir. Bunlar hamısı Peyğəmbər sallallahu aleyhi ve sellem Əhl-i beytidir və hamısını biz sevirik və bu sevgini imandan sayırıq. Aydındır. Və həmçinin də etiqad edirik ki, kim onlara kəm gözlə baxarsa, kim onlara istehza edərsə, onları təhqir edərsə, o insan İslam dinindən çıxır. Və Əhl-i sünnə vəl cəma etiqad edir ki, səhabələri söymək küfürdür. Əhl-i sünnə vəl cəma icma edib ki, səhabələri söymək küfürdür və burada ixtilaf yoxdur. Aydındır. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin Əhl-i beyti də onun həm də səhabələrindəndir. Aydındır. Və həmçinin əziz qardaşlar, biz bununla yanaşı da etiqad edirik ki, Əbu Bəkri, Öməri, Osmanı da söymək küfürdür. Aydındır. Və Əbu Bəkir, Ömər, Osman, Əli ümmətin ən xeyirli kişiləridir. Və kim bunları söyərsə və bilərəkdən ki, onlar Peyğəmbər sallallahu aleyhi ve sellem səhabəsidir, Allah da onları Quran-ı Kərimdə müjdəliyib cənnətlə, aydındır, bu insanı əsli olaraq İslam dinindən çıxardan şeydir. Amma avamlar çox heç bilmir ki, onlar səhabələrdir falan, onlara boynumuza düşən öyrətməkdir, bəyan eləməkdir.